Xarici ölkəyə səfərə çıxan sərnişinlər dələduzun qurbanına çevrildilər. Xeyli miqdarda pul və mobil telefon uğurlandı. Bakı şəhər sakini Arzu Əlibala qızı Hümmətova Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edib. Bildirib ki, Türkiyəyə getdiyi zaman Kürdəmir ərazisindən keçərkən sərnişinlər fasilə verib. Bu zaman Arzu Hümmətovanın avtobusda əyləşdiyi oturacaqdan ayrı-ayrılıqda 352 dollar və 240 manat pul uğurlanıb. Həmin yerdən daha bir pul və müxtəlif telefonların uğurlanması faktı da aşkarlanıb. Vətəndaşın müraciət əsasında axtarış əməliyyat tədbirləri başlanıb. Həmin şəxs istintaq prosesi zamanı etdiyi əməli səmimi olaraq etiraf etmiş, faktla bağlı uğurladığı bir ədəd Xiaomi markalı mobil telefonu maddi sübut qismində bizə səmimi olaraq vermişdir. Məlum olub ki, vətəndaşların əmlakını uğurlayan şəxs Ağdaş rayon sakini 33 yaşlı əvvəllər məhkum olunmuş hakim Vələkrəm oğlu Quliyevdir.